Hüquq müdafiəçisi Vidadi İskəndərli və siyasi fəal Elşad Məmmədovun təşkilatçılığı ilə bu gün Strasburqda Azərbaycanla bağlı dinləmələr keçirilən vaxt etiraz aksiyası keçirilib. Həmin görüntüləri diqqətinizə çatdırırıq. Mitinqdə siyasi məhbuslara azadlıq, ailə diktaturasına son, stop terrorizm şüarları səsləndirilib. Avropa Şurası Parlament Assambleyasının deputatlarına broşurlar paylanıb. Salam, dəyərli həmvətənlərim. Hal-hazırda biz Fransada, Strasburqda açmanın qarşısındayıq. Yəni bu tədbirin təşkilatçısı, hüquq müdafiəçisi Vidadi İskəndəri və mənəm. Və söz verdiyimiz kimi ayın 24-də biz parlamentdə açmanın qarşısında İlham Əliyevlər, diktatorlar ailəsi, Əliyevlər və Paşayevlər ailəsinə, klanına son deyirik. Və hal-hazırda bildiyimiz kimi ölkədə nələr baş verir? Əliyevlər deməzdim, ermənilərin kürəkəni Ramiz Mehdiyev, prezident aparatının rəhbəri, Daxili İşlər Nazirini gətirdi, qoydu Naxçıvanlı, MT-nin nazirini qoydu Naxçıvanlı, Ərin Ağıyevi, Daxili İşlər Naziri, Vilayət Eyvazov və buradan belə çıxır ki, ölkə toplam olaraq bunların əlindədir. Sokar bunlardadır, Rövnək Abdullayev, məhkəmələrin sədri, Ali Məhkəmənin sədri, Ramiz Rızayev, Naxçıvanlı, Daxili İşlər Naziri Naxçıvanlı Vilayət Eyvazov, MT-nin Naziri Naxçıvanlı, məhbuatı zəlil günə qoymuş Əli Həsənov, hansı ki 90-cı illərdə Azərbaycana gəlib statistikanın qabığı ilə yiyən Əli Həsənov. Yəni bunlar bir dənə klan, bir 10 dənə ailə Azərbaycanı zəbt eləyir. Hanı bu Azərbaycanın Bakının kəndləri 32 dənə kəndi, bunun Gəncəsi, Qazağı, Şamaxası, Sabrabadı, İsmailisi, Lənkəranı, bunların bir ziyalısı yoxdur mu? Salyan qaldı. Burada Salyanı, bütün hər yeri, Qubası, Qusarı, bu nədir ki, bir dənə ailə, bir 10 dənə klan Azərbaycanı zəbt eləyib. Arif Paşayev, bir dənə sənə səslərləm buradan. O qucağından o dərəduz, maşennik Hazı İbrahim Nehrəmlini yerə qoy. O İbrahim Nehrəmli hər yerdə deyir ki, Arif Paşayev mənim dədəmdir. Alkoqolikə dədəlik eləyən onun kimi alkoqolik olar. Mən bir daha səslənirəm, nə qədər ki Azərbaycanda siyasi məhbuslar olacaq, nə qədər ki jurnalist dostlarımız həbs olunacaq, bu aksiyalar nəinki açmada, bütün səfirliklərin önündə, bütün hər yerdə bunları keçirəcək, körpünün üstündən asazıyor bu diktator plakatlarını. Bu vizitikaları bütün gələn parlamentə, hər kəsə paylayacaq. Əliyev, bu ailə klanına son qoy. Sənin heç prezident aparatının qarşısından xəbərin yoxdur. Sən bir pəncərə ondan bax, gör prezident aparatının qarşısına hər gün minlərlə insan gəlir. Gözdən əliyil uşaq pulu, Gəncə hadisələrində öldürülənlər, Nardaranda öldürülənlər. Bəs düründə yığmışsınız bir 5-6 dənə kriminal, maşennik, dərəcüz, bütün milləti bezdirmişsiniz. Yenə səslənirəm. Mən 7 ildə öz haqqım uğrunda mübarizə aparım və aparacam, buradan da bir daha səslənirəm. Həm öz haqqımı, həm Azərbaycanda MTK-lar tərəfindən minlərlə, on minlərlə pozulan insanların haqqı bərk olunmayacaq. Olunmayana dək, məhkəmələr ədalətli qərar çıxartmayana dək, polis öz başlanığına son qoyulmayana dək bu aksiyalar davam eləyəcək. Baxın, bax sizin halımız budur, baxın, bütün Avropada yaşayanlar hamısı görür bunu. Görün ki, yarışın insanlara bax bunu İlham Əliyev, bax bunu sənin polislərin, Yezidi Kürt və erməni polislərin prezident aparatının qarşısında eləyib mənə qarşı. Hansı ki, 3 dənə körpə evladımın qarşısında mənim barmağımı sındırıb döyərək aparıblar. Amma sənin prezident aparatının qarşısından belə xəbərin yoxdur. Çünki bütün işləri, planları dizan ermənilərin kürəkəni Ramiz Mehdiyevdir. Fuad Ələsgərovdur. Mətbuatın başında deyənən Əli Həsənovdur, hansı ki bütün bu mətbuatda gedən yazıları bir dənə də olsun Azərbaycan telekanallarında vermir. Sağ olsun Qənimət bəy, Tural bəy, Kanal Oluyuc. Yəni bu saytlar olmasa Azərbaycanda demək olar ki bütün mətbuat sönmüş vəziyyətdə olar. Və Facebookda fəaliyyət göstərən bütün qrup rəhbərlərinə təşəkkürümü bildirirəm ki bizim bu haqsızlığa çıxartdığımız səslərin hamısını səsləndirirsiniz. Və bir daha deyirəm. Bir nə qədər ki İbrahim Nehrəmli kimi dələduzlara, nə qədər ki sifarişli məhkəmə hakimlərinə, nə qədər ki
polis öz başkanlığına son qoyulmayacaq, siyasi məhbuslar azad olunmayacaq. Biz bu aksiyaları daimi qulayalımıza keçirdən deyik. Buyur Bilal bəy. Problem yoxdur. Hər vaxtınız xeyir olsun, hörmətli vətəndaşlarım. Gördüyünüz kimi bu günlərim Avropada yaşayan bir qrup mühacirlə Avropa Şurası Parlament Assambleyasının qarşısında demək, piket miting edirik. Və demək, tələbimiz Azərbaycan dövlətindən, tələbimiz Avropa Şurasından, tələbimiz bütün dünyadan Əliyev rejiminə qarşı mübarizədir. Əliyev İlham cinayətkardır, onun xanımı Mehriban cinayətkardır, Ramiz Mehdiyev cinayətkardır. Bu günlərim Avropanın demək olar ki, bütün kampları azərbaycanlılarla dolub. Amma onlar inkişafdan danışır. İnkişaf onların özünündür. Onların qazandığı milyardlardır. Mən buradan bütün xalqa müraciət edirəm ki, İlham Əliyevə qarşı xalq birgə mübarizə aparmalıdır ki, biz azad hüquqi dövlət quraq. Və əgər bu günlərim Azərbaycanda xalq mübarizə aparmasa, mən deyərdim ki, Azərbaycan xalqı ölümə məhkumdur. Dövlətçiliyimizi itirəcəyik. Və bir daha Avropa Parlament Assambleyasının qarşısında öz lozuqlarımızı səsləndiririk. İlham Əliyev diktator! İlham Əliyev diktator! İlham Əliyev diktator! İlham Əliyev vandalist! İlham Əliyev vandalist! İlham Əliyev terörist! İlham Əliyev terörist! Nö diktatura! Nö diktatura! Bax İlham Əliyev, bax Arif Paşayev, Mehriban Əliyevə, baxın bax. Bu sizin ölkədə qurduğunuz ailə hakimiyyətinin sonudur və biz bunun sonunu gətirəcəyik. Bax, sizi bütün Avropada, bax, bu vəziyyətdə, Aşbanın qarşısında, səfirliklərin önündə, bax, belə rəzil eləyəcəyik. Bax, Arif Paşayev, İlham Əliyev, bax, sənin yezinən Səməd, bax, dələduzla bir yerdə maşeniklə, ilk məhəbbəti eşşək olan adamla, baxın. Bax, bu sənin yezinən Səmədli pomidor işinə baxır, indi deyəsən tikintiyə keçib. Baxın, bu hamısı sizin gördüyünüz işlərin bəhrəsidir. Qeyd etmək istəyirəm ki, Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzvləri başda Səməd Seydov olmaqla burada olmaqlarımızı bilib parlamentin arxasından parlamentə daxil olmuşlar. Bunu göstərir ki, adicə parlamentin deputatları xalqla təmasda, insanlarla təmasdan qaçırlar. Qaçsınlar, biz indi hal-hazırda bu mitingi başa verib giririk Aşbiya Dadı bəylə bir yerdə. O ermənilərin kürəkəni Səməd Seydovu tutadır, hansı ki ermənilərin kürəkəni Səməd Seydovu da ora Ramiz Mehdiyev ermənilərin kürəkəni təyin elibdir. Yəni hakimiyyət qalıbdır ermənilərlə yedidi kürdlərin arasında. Yəni mənə dələduzluq eləyən adamlar şəxsən Avesta şirkətində oturanların 90% kürddür. Bunlar yəni Naxçıvan adı ilə bütün bizim sokarın başında oturan Rövləq Abdullayev hansı ki 2020-ci ilə 2020 deyir. Ermənilərə bədava qaz verir, işıq verir. Azərbaycanda insanlar qaz pulunu verə bilmədiyinə görə gəlib qazları kəsirlər. Kilsələrə havayı qaz verirlər. İsveçrədə 76 dənə sokar var. Bundan nəyə görə bir qara qəpik Azərbaycana çatmır? Nəyə görə uşaq pulları verilmir? Nəyə görə şəhid ailələrinə imtiyazlar verilmir? Nəyə görə insanların sığortası yoxdur? Bunlar insan da öyrə Azərbaycanda yaşayanlar. Və biz birazdan giririk içəri Aşbəyə, parlamentə və Səməd Seydovu dediyim kimi burada tuta bilmədim, orada tutacağım. Olmayacaq İlham Əliyev, prezident aparatının qarşısına gəldim. Gizlətdilər səni. Burada gəldim, Səməd Seydov gizlənir. İlham Əliyev, sən Aşbəyə gələndə, Davusa gələndə, Davusa gəlib səni tutacağım İlham Əliyev. Mənim əlimdən qaça bilməyəcəksən, sən Davusa. Mən buradan Azərbaycan xalqına müraciət edirəm. Bir olun, qalxın ayağa. İlham Əliyev, İlham Əliyev sənə səslənirəm. Səni Avropaya yasaq edəcəyik. Sən Avropaya gələndə, səni itin balası kimi döyəcəyik. Bəsdir sən Azərbaycanda bu xalqın başını oynatdın. Sənin balaların, sənin ətrafında olan balaların Avropaya yasaq edəcəyik. Onların artıq ünvanları da bizə bəllidir. Sən Azərbaycan xalqına divan tutursan, biz də sizə divan tutacaq Avropada. Yasaq edəcəyik sizə Avropaya gəlmə. İlham Əliyev diktator! İlham Əliyev
diktator. İlham Əliyev vandalist. İlham Əliyev vandalist. İlham Əliyev terörist. Mən buradan Azərbaycan xalqına səslənirəm. Hansı ki 10 milyon Azərbaycan xalqı var deyirlər. Amma Azərbaycanda 10 milyon yoxdur. Hamı başını götürüb qaçıb Rusiyaya, Türkiyə, Avropaya. Azərbaycanda qalan klanlardır və məzlum, yazıq insanlardır. Hamıya səslənirəm. Nəyə görə bu diktator ailəsinin, nəyə görə nazirlərin, nəyə görə bu insanların villaları olmalıdır, evləri, eşikləri olmalıdır, maşınları olmalıdır, restoranları olmalıdır, gözəl həyatı olmalıdır. Azərbaycan xalqının, mən 4 il Azərbaycan ordusuna qulluq etmiş adamın heç nəyim olmasın, əlimdə olanı da əlimdən alsınlar. Hamı bir yerdə bir olub, mitinqlərə çıxmaq lazımdır, haqqı tələb eləmək lazımdır. Yəni, durub baxmaq lazım deyil ki, 10 dənə, 15 dənə klan ailə bizim dövlətin malını öz malı kimi necə xərcləyirlər. Diktator! Sağ olun. Prezident Azərbaycanın diktator! Vandalist! Terrorist! Sağ olun, gələn mitinqlərdə inşallah yenə daha çox həm vətənlərimizi gözləyirik. Sağ olun, var olun. İlham Əliyev, Prezident Əliyev diktator! Səni burada bax belə tanıdırıq. Bütün gələnlərə veririk bu diktatora. Rədd olsun diktator! Rədd olsun diktator! Və İskəndərli başda olmağına hamı ilə bir yerdə bax bütün Əliyevlər, Paşa evlər sizləri bax belə rəzil eləyirik burada. Yəni bu diktatora, bu ailə hakimiyyətinə son deyirik. Bütün gələn bu Avropa parlamentinə gələn bütün millət vəkillərinə bu vizitkaları paylayıb, sizi burada belə rəzil eləyir.